Müdafiə Sənayesi Nazirinin Maliyyə və Uçot Şöbəsinin müdiri Nadim Babayev vəzifəsindən azad edilib. MUĞAN TV-nin xəbərinə görə, bununla bağlı Müdafiə Sənayesi Naziri Vüqar Mustafayev müvafiq əmr imzalayıb. Həmin vəzifəyə hələlik təyinat olmayıb. Qeyd edək ki, Prezident İlham Əliyevin bu il noyabrın 18-də imzaladığı sərəncama əsasən Vüqar Valihoğlu Mustafayev Müdafiə Sənayesi Naziri təyin olunub.